Əziz və hörmətən vətənlərimiz, bir daha hamınızı xoş gördük. Yunas TV-nin canlı yayımına başlayırıq. Bugünkü proqramımızda hər həftəki kimi həm də bir reportajımız olacaq. Bu reportajı uzun da olsa əvvəldə yaymaq istəyirik. Bugün yenə də həftəlik pəncəşənmə günləri və ya cümə axşamı reportajı. Keçən həftənin devamında Kürt və Tikantəpə məsələsinin devamında ikinci bölümü biz yayırıq. Və reportajımızdan sonra isə biz iki mövzu haqqında söhbət açacağıq. Mövzulardan biri gündəlikdə olan məsələlərlə birlikdə həm də Birləşmiş Millətlər Təşkilatının, yəni Sazman-ı Milləl-Mütəhidin Jenevdəki İnsan Haqları Şurasının gedişatı haqqında Azərbaycanlıların da tərəfindən iştirak edən olmuşdur. Təşəkkül olaq və ya olaraq və ya necə deyək, təşkilat olaraq Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi və ya Gamacın da nümayəndələri iştirak eləmişlər. Bugün biz həmin məsələnin haqqında bilgi verəcək sizə. Həm söhbətimiz Sayın Maşallah bəy Rəzmi olacaq. Görüşlərdə həm Əhməd Şəhidlə görüş olubdur, həm Sazman-ı Milləlin məqərrində və ya mərkəzində Güney ilə bağlı, İranda ümumiyyətlə qeyri-fars millətlərlə bağlı seminar olubdur, onun da haqqında danışacağıq. Verilişimizin ikinci bölümündə isə, söhbət bölümünün ikinci qismətində isə Güney Azərbaycanın, üzr istəyirəm, Quzey Azərbaycanın daxili işinə qatılan İran rejiminin terror işi ilə məşğul olduğunu yenə də üstü açılıbdır. 22 terörist ittihamlanıbdır, 22 nəfər terörist olaraq ittihamlanıblar, yaxalanıblar. Bu dünənin xəbəridir. Əlbəttə, İranın sipahi pasdaranı ilə bu qrupun işbirliyi də olubdur. Onun da həm reportajını yayacaq, həm də onun haqqında söhbət də açacaq. Demək, bugün Kürt və Tikantəpə məsələsi, Sazman-ı Milləl-Mütəhiddə Azərbaycanlıların məsələsi və Şimali Azərbaycanda İranın terror məsələsinin hər üçünü biz eşidəcəyik, söhbət eləyəcəyik bu vaxtda. İndi isə biz vaxtı öldürmədən birinci reportajımıza qayıdırıq. Güney Azərbaycan Televiziyonunun həmkarları, sağ olsunlar, Haray qrupu hazırladığı Tikantəpə və Kürt məsələsi və davam edir. Həm də mən fürsətdən istifadə edib demək istərdim ki, özümüzdəki olan həftə, önümüzə gələn həftə bayram ərəfəsində olduğuna görə biz bir həftəlik bu tipli reportajlarımız olmayacaq, amma canlı proqramlarımız devam edəcək. Yəni, televizyon bağlanmır, sadəcə həftənin o reportajları bir həftə olmayacaq bayrama görə tətil olunur. Onun üçün siz bütün həmvətənlərimizdən bu reportajı izləməyə dəvət edirik. Reportajdan sonra dərhal gündəlikdə olan məsələlərə qayıdacaq. Bizimlə qalın, lütfən. Əziz həmvətənlər, Haray proqramının bugünkü verilişi ilə sizinləyik. Bu verilişdə Tikantəpənin Kürt məsələsinin ikinci bölümünü sizinlə paylaşacaq. Kürtlərin hansı yollarla Tikantəpə və ətrafına yiyələnmək istəklərini, şəhərin durumu, projələr və Kürtlərin mövqeyyətləri kimi məsələlər haqqında danışacaq. Pəncşənbə bazarı Tikantəpə üçün böyük bir xətər və problemə çevrilib. Neçə ildən sonra Tikantəpə kürdlərinin həmkarlığı ilə Bukan, Saqqız, Mahabad kürdlərindən bir sırası Pəncşənbə günləri Pəncşənbə bazarı qururlar. Bu bazarda kürdlər cəm olaraq söylənilən şəhərlərdən öz cinslərini bu bazara gətirib və ucuz qiymətə satırlar. Bu kürdlər bir gündə bütün həftə boyu olan satış gəliri qədər gəlir əldə edib, elə o günün axşamı da öz şəhərlərinə dönürlər. Təəssüflə bu bazarda alıcıların çoxu türklərdir. Bir gündə həftə boyu nəyə ehtiyacları olacaqsa, buradan alırlar ki, gələn Pəncşənbə bazarına qədər heç bir yerdən almaq lazım olmasın.
Amma bir sual yaranır. Görəsən İranda istehsal olan cinslər nədən bu bazarda üstündəki olan qiymətindən də aşağı qiymətə satılır? Gerçəklik budur ki, İranda benzin yanacağının səhmiyyə olmasından sonra bu cinsləri Kürt şəhərlərdən Tikantəpəyə daşıyıb və ucuz qiymətə satmaq iqtisadi baxımından doğru və sərfəli deyil. Bu fərdlər əsas gəliri bu mucaz və İran istehsalı olan cinslərin arasında satdıqları qaçaq cinsdən əldə edirlər. Kürtlər bu mucaz cinslərin içində qaçaq cinsləri yerləşdirirlər. Qaçaq cinsi satıb böyük məbləğlərdə gəlir əldə edirlər. İran istehsalı olan cinsləri də onlardan maliyyat, ya vergi və əvariz alınmadan hərrac edilir. Kürtlər daha doğrusu hər həftə orta olaraq yüzlər milyon tümən Tikantəpə şəhərinin nəqdinəgisini Bukan, Mahabad və başqa Kürt şəhərlərinə aparırlar ki, bu məsələ Tikantəpə iqtisadına böyük bir zərbə vurur. Beləliklə, Tikantəpə türklərinin tükancıları və şikəst ya müflis bir hala qalırlar. İşsizlik artır və nəticədə türklərin oradan köçməsinə səbəb olur. Tikantəpə şəhərinin şəhərdarisi, şəhər şurası, ittihadiyyə və əsnafı bu mövzuda birbaşa müqəssirdir. Belə ki, şəhərdari və şəhər şurası şəhərdə olanlardan əvariz aldıqları üçün və əsnaf ittihadiyyələri vəzifələrinə əsasən kürdlərin bu işlərinin qarşısını almalıdırlar. Amma bu iki orqan və başqa orqanların susluqları və xiyanətləri üçün bu şəhərimizin bazarı kürdlər tərəfindən işğal edilmişdir. Bölgədə kürdlər üçün yalancı tarix və kimlik yaratmağa çalışmaq. Qəbristan və məscid bir etnik ya qurumun bir bölgədə yaşadıqlarına dair əsas nişanələrdəndir. Kürdlərin Tikantəpədə qəbristan və məscidləri yox idi. Kürdlərin cəmiyyətinin çoxalması ilə rəhbərləri onların türklərin məscidlərinə getməklərinə mane oldular və özlərinə məscid və qəbristan yaratmaqlarını istədilər ki, şəhərdə öz yerlərini möhkəmləndirib, özlərinə sənəd düzəltsinlər. Nəhayətdə, Tikantəpədə olan bir neçə yahud kürd və Mamusta ədəbinin maddi yardımları ilə kürdlər həm məscid, həm qəbristan yiyəsi oldular. İslami inqilabın ilk illərində birinci məscidlərini düzəltdilər və bu gün 5-dən artıq məscidləri vardır. Günü gündən də məscidlərinin sayısına artırılır. Təxti Süleyman filmi. Bir halda ki, farslar özlərini Təxt-i Süleymanın və ya soğurluğun yiyəsi tanıtdırırlar, türklərin qifləti nəticəsində kürdlər də Azərbaycanı ələ keçirmək üçün çalışırlar və soğurluq üçün nəqşələr çəkmişlər. Kürd saytlar və mahvarə şəbəşələrində soğurluğu Böyük Kürdistan deyilən xəyali bir yerin paytəxti olaraq tanıtdırırlar. 1385-ci iləcək Tikantəpənin şəhər şurası hər zaman türklərin əlində olmuşdur. Bununla belə, heç zaman bu məsələyə qomiyyəti bir məsələ kimi baxılmayıb. Amma 1385-ci ildə kürdlər bacardılar ki, 3 kürd seçib 5 nəfərlik şəhər şurasının tərkibinə daxil etsinlər. Bu ara bir neçə məsələnin söylənilməsi lazımdır. 1. Bu dövrədə türk aday ya kandidalarının sayısı 21 nəfər idi ki, heç bir etilafları da bir-birləri ilə yox idi. Bir halda ki, kürdlər 6 nəfər olaraq şirkət etmişlər və vahid etilaf da yaratmışlar. 2. Kürdlər tam olaraq hesab kitab və hədəfli olaraq bu seçkilərdə şirkət etmişdilər. 6 kürd kandidaya adayın 5-inə səs verilmişdir. Amma türklər tam olaraq bərnaməsiz və hərə özünü nəzərə alaraq meydanda idi. Hərə də öz məhəlləsindən səs gətirirdi. Və hər səs ya rəy verən türk insan, daha doğrusu, özünün rəyinin dördünü batil edirdi. Bu vəziyyətdən xeyr aparan insanlar da yalnız kürdlər olurdu. 3. Türklərdən demək olar yarısı bu seçkilərə qatılmırdılar. Sanki belə etməkdə İran İslam Cumhurisinə yox deyirlər. Bu zahirdə ziyali ya roşənfikr insanlar çox da fəxr edirlər ki, şinasnama ya sicilliləri mühür yeməmişdir. Amma bu məsələyə diqqət etmirlər ki, kürdlər şəhər şurasında nüfuz etməklə
hansı işləri görürlər? Bundan qafildilər ki, Kürdlər şəhər şurasına çox səs gətirməklə bu şəhərin sakinlərinin çoxunun Kürd olduğunu iddia edirlər. O zaman da böyük imtiyazlar istəyirlər və hər gün istəklərinə yeni istəklər artırırlar. 4. Rəy verməyə yaşları çatan bütün Kürdlər yalnız Kürdlərə rəy verdilər. Şərifovada rəy sandığından çıxan rəylərin yalnız 13-ü Türk kandidalarına verilmişdi. Bu 13 rəy də sandıq başında olan məsulların rəyləri idi. Amma Türklər fərqli səbəblərə görə, o cümlədən tanış olmaq, həmkar olmaq və bu kimi məsələlərə görə Kürdlərə çox sayda rəy də vermişdilər. Amma indi öz gözləri ilə görürlər ki, Kürdlərin şəhər şurası ilə nüfuzu şəhəri abadlaşdırmaq üçün deyil, bəlkə Süleymaniyədə oturan ərbablarının xəyallarında becərilən Böyük Kürdistan xəritəsini gerçəkləşdirmək üçün şəhər şurasına seçilmişlər. Söylədiyimiz məsələlərə diqqət etməklə aydındır ki, Kürdlər seçicilərə qalib gələcəklər. Bununla belə, Kürdlər tam bərnamə ilə bütün Kürdlərin iştirakı ilə bir tərəfdən, başqa tərəfdən də Türklərin bərnaməsizliyi və onların yarıdan çoxlarının seçicilərə qatılmamaları ilə təkcə şəhər şurasına 3 insan göndərə bildilər. Hər halda Əkbər Feyzi, Hüseyn Mikaili və Xalid Umrani 3 Kürd şəhər şurasının üzvləri Tikantəpə şəhər şurasına gəldikdən sonra siyasi rəhbərlərinin onlara diktə etdiyi bərnamələri icra etməyə çalışırlar ki, bu proqramlarından bir neçəsinə işarə edirik. 1. Şərtlərinin Türk işçilərinin ixracı və onların yerinə Kürd işçilərini işə almaq. 2. Post idarəsinin Kürd rəisinin həmkarlığı ilə Tikantəpədə 120 taksidən 110 taksinin mühacir Kürdlərə verilməsi və bu əsasda Tikantəpədə işsizlikdən inciyən cavanlara yaranmış yeni fürsət də bu şəhərin Türk cavanlarının əlindən alınıb Kürd mühacirlərə verildi. 3. Gizli razılıq əsasında şəhərin qazını bu şəhərin Kürdlər yaşayan məhəlləsi, yəni Şərifava məhəlləsindən şəhərə girişini gerçəkləşdirdilər. 4. Tikantəpə şəhərdarının təhlərinin icrasını Kürdlərə verirlər və bir halda ki, Tikantəpədə sakin olan Kürdlər bu işi yerinə yetirə bilməsələr, Bukan, Sənəndəc və Mahabad və başqa yerdə olan Kürdləri bu məsələdən xəbərli edirlər. Misal olaraq, şəhər nəqşəbərdarlığını Bukan Kürdlərindən olan nəqşəbərdarlıq şirkətinə vermişlər. Tikantəpə şəhərdarının yenicə düzəlmiş qaz pompunda 3 nəfər Kürd istihdam etmişlər. Bu Kürdlər şəhər şurasının üzvləri olan Əkbər Feyzi, Mikaili və Xalid Umraninin familiyalarındandırlar. Şəhər şurasının Kürd üzvləri Kürdləri təhrik edirlər ki, istəkləri üçün tumarlar yazıb, imzalar toplayıb şəhər şurasına versinlər. Ki, şəhər şurasının iclaslarında onları söyləyib və təsvib etdikdən sonra icra etsinlər. Xiyabanlar və meydanlarda Kürdcə ad seçmək üçün mücəvviz vermək. O cümlədən Səlahiddin Əyyubi və İranla heç bir irtibatı olmayan Kürd Mulevi. Şərifavanın Kürdlər əyləşən küçələrini bütünlüklə asfalt etmək, bir halda ki, şəhərin ən çox gediş-gəlişi olan və qədim küçələrinin durumu, Şərifavanın daldada olan küçələrinin durumundan qat-qat pistir. Kürdlər üçün tikinti izni rahatlıqla verilir, bir halda ki, Türklər hər zaman maneələrlə üzləşirlər. Kürd Molevinin heykəlini şəhər meydanlarının birində nəsb etməyi söylədilər ki, Əyyub Əfşari Nicad və Cəlal Ələvi adlarında olan iki xain şəhər şurasının üzvü bu məsələyə heç bir müxalifət etmədilər. Bu tərh təsvib edildi. Tikantəpəli insanların pulunun 15 milyon tüməni bu əraqlı şəxsiyyətin heykəl və ya mücəssəməsini düzəltməyə xərcləndi. Amma Azərbaycan Türk cavanlarının sınmaz iradəsi ilə üzləşən Kürdlər təslim oldular. Bu heykəl heç zaman Tikantəpə şəhərinin meydanında görünməyəcək. Şəhər şurasının üzvləri və Tikantəpə tarixini təhrif etmək. Kürdlər Kürd Molevi heykəlini şəhərdə qoymaqda şikəst yedilər. Amma bu dəfə başqa bir totəyə qurub icra edirlər.
Bu yeni oyunları Tikantepe tarixini təhrif etmək və türkləri mühacir adlandırmaqdır. Əkbər Feyzi, Şəhər Şurasının kürd üzvlərindən biri, Şəhər Şurasının saytının məsuludur. Çox əxlaqsız bir addım ataraq bölgənin tarixini təhrif etmişdi. Kürdləri Əfşar bölgəsinin əsas sakinləri olaraq yazmış və türkləri bir mühacir adlandırmışdı ki, kürdlərin yurdlarına hücum etmişlər. Amma Tikantəpə insanlarının kəskin müxalifətləri yenə də bu fürsət tələb və artıq tamah insanı geri oturmağa məcbur etdi və bu çirkin yazılar Şəhər Şurasının saytından götürüldü. Dövlət orqanları və sazmanların kürdlərdən himayətləri. Qaçaq və qanunsuz yollarla əldə edilən pullar və dövlətin bu məsələdə susmağı. Bir halda ki, dövlət şəhərin giriş yollarında PASKA ya bazəsi mərkəzləri yaratmaqla qaçaq cinslərinin qarşısını ala bilər, amma əməldə yolları qaçaqçılara açıq qoymuş və bu məsələdə də heç bir iqdam etməyir. Hər gün kürdlər bu yolla böyük məbləğlə pul qazanırlar və Azərbaycan yerlərini caynaqlarına keçirirlər. Nəticədə, türklər öz yer və evlərini kürdlərə satıb, qarınlarını doyurmaq üçün özlərini və evladlarını götürüb, Qəzvin, Kərəc, Sava, Həşcir və bu kimi şəhərlərə üz tuturlar və öz kültür, dil, musiqi və vətənlərini tarixə tapşırırlar. Kürdlər sakin olan kəndlərdə dövlətin sərmayə yatırmağı. Tikantəpədə azacıq sərmayə yatırımı da kürd kəndlərində olur. Bir halda ki, türk kəndlər ən ilkin haqlarından, yəni yaxşı yoldan da məhrumdular. Gügürçü səddi əslində kiçik bir hovuzdur ki, bu hovuzu sədd adına Tikantəpə insanlarına inandırmağa çalışmışlar. Bu sədd deyilən imkan da yenə kürd kəndlərinin məsirində tikilmişdir. 1. Tikantəpənin asfalt karxanası kürdlərin sakin olan Əminəva kəndindədir. 2. Süd toplama karxanası kürdlər sakin olan Həsənəva kəndindədir. 3. Salman kültürəl tərbiyyəti düşərgə ya ordugah da kürd sakin olan Həsənəva kəndinin məsirindədir. 4. Təxt-i Süleyman bölməsinin yanğın söndürmə ya ətəşnişani mərkəzi kürdlər sakin olan Əhmədavada tikilmişdir. 5. Təxt-i Süleyman bölməsinin behdarisi kürdlər sakin olan Əhmədava kəndində tikilmiş. 6. Təxt-i Süleyman bölməsinin fərş toxuma mərkəzi kürdlər sakin olan Əhmədavada tikilmişdir. 7. Üstü örtülü başqah ya idman mərkəzi də kürdlər sakin olan Əhmədava kəndində tikilmişdir. 8. Təxt-i Süleyman bölgəsində tikilən kiçik sədd də kürdlərin sakin olduğu Əhmədava kəndində tikilmişdir. 9. Şəbanəruzi məktəb kürdlərin sakin olduğu Əhmədava kəndində qurulmuşdur. Bir halda ki, türk kənd uşaqları təhsillərinin davamı üçün Tikantəpəyə göçmək məcburiyyətində qalırlar. 10. Bölgənin qavdari və murqdariləri kürdlərin sakin olan kəndlərin tərəfində tikilmişdir. Dövlətin yaratdığı şəraitlər və verdiyi vamların yardımı ilə yamyaşıl alma bağları da kürdlərin sakin olan Həsənəva və Əhmədəva kəndləri tərəfindədir. Bütün bu imkanlara yol qırağında tikilmiş onlarla restoran və dükanı da artırın. Həmən elə bu asfalt yolu üçün minlərlə kürdə iş şəraiti yaradılmışdır. Halbuki türklər yaşayan kəndlər belə bir imkanlara sahib deyirlər və Qırxlı, Hacı Baba, Tamay, Durbaş, Səbil və onlarla belə kəndlərin dəbiristan ya orta məktəbləri də yoxdur. Bu kəndlərin uşaqları dərs oxumaq üçün Tikantəpəyə göçməkdən başqa bir yolları yoxdur. Çöpçü, Göyağac və bir sıra kəndlərə qaz vermək əməliyyatı. Dövlətin kürdlərə xidmətləri nəticəsində kürdlərin sakin olduğu onlarla kənd günü-gündən böyüb və abadlaşsa da, bu kəndlərdən daha böyük olan türk kəndləri neçə illik çətinliklər
və dövlətin bu kəndlərə baxımsız olduğu üzündən kənd sakinləri Tehran və başqa yerlərə köçürlər. Bu kəndlərdən aşağı quşxana, yuxarı quşxana, Çiçəkli, Sarıcalı, Əsəd kəndi, Qərənaz, Üçsar, Türk Qızqapan, Pəhlivan, Qazan kəndi, Paqqıllı, Tumar kəndi və Qızılqışlaq kəndini adaparmaq olar. Bu kəndlər tam olaraq boşaldılmış və sakinləri başqa şəhərlərə mühacirət etmişlər və bir çox kəndlər də boşalmaqdadırlar. Kürdlər də bu fürsəti qənimət bilib hər gün bu kəndlərə doğru gəlirlər. Çöpçü və Göyağac kəndləri demokrat və komolələrin əsas mərkəzlərindən olmuşlar. Bunlar yüzlərlə Tikantəpəli azərbaycanlıları şəhid etmişlər və bu gün isə Tikantəpənin ən yaxşı rifaha malik olan kəndlərindən sayılırlar. Belə ki, qaz verən ilk kəndlərdir, amma Tikantəpə şəhərində bir çoxlarının evlərinin köhnə olması bəhanəsi ilə onlara qaz verilməmişdir. Bu kənd evlərinin isə qazları vardır. Maraqlısı budur ki, Oğulbəy, Durbaş, Səbil, Yolğunağac, Qucur və Hacıbaba kəndi Tikantəpənin ən böyük kəndləridir və şəhərdən yalnız 5 kilometr araları var, qazsızdırlar. Amma kürdlərin sakin olduğu kəndlərin 30 kilometr şəhərdən arası olduğuna baxmayaraq qazları vardır. Kürdlərin sakin olduğu çöplü, Göyağac və bir sıra başqa kəndlərinin fazilab kanallarının çəkilməsi icra olunur. Bir halda ki, Tikantəpə şəhrinin illərdir büdcənin azlığı üçün şəhər fazilabı yoxdur, amma məsulları Göyağac və çöplü kəndlərinə fazilab kanalları çəkirlər. Məsullar heç də istəmirlər görsünlər ki, türklər yaşayan kəndlər düzgün kənd yolundan da məhrumdular, amma milyonlarla pul kürd kəndlərinə fazilab düzəltməyə xərclənir. Tikantəpədə türklərin kəndlərinə uyğun yol olmadığı bir halda, kürdlərin kəndləri idman mərkəzləri ya başqa, inkişaf etmiş müxabirat sistemləri, ADSL ya yüksək sürətli internet xidməti və onlarla belə imkanatları vardır. Tikantəpənin cəmiyyət sayısı baxımından ən böyük kəndləri sıra ilə türklər yaşayan Oğulbəy, Səbil, Durbaş və Təzəkənd kəndləridir. Bu kəndlərin ilk üçü Tikantəpə ilə 10 kilometrdən də az araları vardır. Təzəkənd isə Təxti Süleyman bölməsinin mərkəzidir. Bu kəndlərin heç birisi kürdlər yaşayan Göyağac və çöplü kəndlərinin imkanlarına malik deyillər.
çık ötüşür saçlar. Çıkıntılarla yıkılan biz. Saat bire biz on bire. Geriye adımlayan biz. İller çapır döfnalah. Kim kırla kim dalah. Atımızla baş başa. Mışıl mışıl yatan biz. İller çapır döfnalah. Kim kırla kim dalah. Atımızla baş başa. Mışıl mışıl yatan biz. Ne kadar sürecek bu durum yeter usandık biz. Hey uyuyam, ulus olmayam. El için vuruşan eller var olsun. Öyle bir daha didilip bölünen elimiz bir olsun. Hey uyuyan, ulus olmayan. El için vuruşan eller var olsun. Dönüp yumruğa söyle bir daha didilip bölünen elimiz bir olsun. Yabancı laboratuvarlarda katalizatör olan biz. Ya dilli makinalarla eriyip asimile olan biz. Ayrılanlar kavuştu, kölelik çağları savuştu. El koltuk yüzüğü kara. Ah dünyaya bakan biz. Ayrılanlar kavuştu, kölelik çağları savuştu. El koltuk yüzüğü kara. Ah dünyaya bakan biz. Ne kadar sürecek bu durum yeter usandık biz. Əziz həmvətənlər,
Bugün Tikantepe hakkında son verilişimizi sizinle paylaştık. Vətənimizin stratejik yerlərindən biri olan Tikantepe və onu hədələyən məsələlər, çətinliklər haqqında bacardıqca bilgi əldə etməyə çalışsaq da, bu bilgilər olduqca az bir bilgilər oldu. Daha doğrusu, Tikantepənin çətinlikləri bundan qat-qat artıqdır. Sevimli soydaşlar, Tikantepənin növbəti verilişlərini izlədiyiniz üçün hər tək-təkinizdən təşəkkür edirik.